transit diyenler bizi istiyorlar ki öldürsünler. Bayağıma belə deyir, bunlar hiç kalmalıdır. Videolar da var. Deyir istəsən sənə, deyir mən nə bilim şeydə yatmışam. Çurdaxanada yatmışam. Mənim arxam da güclüdür. İstəsən gələrəm buraya polislərdən yox, arxamdan gələrəm sizi burdan elə çıxardım və tüzüz tozuzla toxunmaz. Birinci mərtəbədə qonşu deyir ki, saçlar sənin idi. Əgər bunlar məni sürüyə sürüyə düşübsə, mənim başımda 200 qrama yaxın mənim saçım çıxıb. Əgər döyməmişsə biz xəstəyə özümüzü döyə o vəziyyətə salaq. Lakin dönən ev sahibi polislərlə gəlir. Onlara qarşı zorakılıq eləyib, onları sürüyüb, zorakılıq eləyərəkdən çöl atıb. Hətta aşağıda bir qonşu biz gördük, o dedi ki, mən yəni sizin saçlarını görürdüm yerdən. Bunu saçından tutub yolmuşdular. Və bu zaman ev sahibinin yanında polis əməkdaşları da olur. Və polis əməkdaşları da eyni formada, yəni bu baş verən hadisənin özündə də iştirak eləyir. Tanımıram mən bunları, bunlarla heç bir müqavilə yoxdur. Bunlar nağlı obrazına giriblər bura. Necə idi başa düşmüşsünüz? Müqavilə gətirsin, göstərsin ki, mənim onunla müqaviləm var. Mən bilmirəm bunlar burada qalacaq. Siz dedi kimə vermiş, vaxt vermiş. Mən onlara 6-cı gün gəlmişəm, vaxt vermişəm. Özləri istəyiblər, 3 gün məndən vaxt istəyiblər. 3 gün keçib, 1-ci gün gəlmişəm. 1-ci gün. Gəlmişəm ki, evi boşaldın. Mən də gördüm, çıxmırlar. Getdim polislə gəldim, onları çıxarmışam evdən bari. Bəli. Transgender olmasın, sizin üçün problem deyil. Xeyr, insan, xəstə insandır. Mən ona deyirəm. Xəstə insandır. Xəstə insandır.